Azərbaycana Avropa istehsalı olan AstraZeneca vaksinlərinin gətirilməsi planlaşdırılır. Səhiyyə Nazirliyi və İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyinə bu sərəncamdan irəli gələn məsələlərin həllini təmin etmək tapşırılıb. Bildirək ki, bir neçə ölkə AstraZeneca peyvəndinin qanda laxtalanma kimi ölümcül, mənfi və yan təsirlərə səbəb olduğu üçün vaksinasiyadan imtina etdiklərini açıqlayıb. Danimarka, İslandiya, Avstraliya, Luksemburg, Estonya, Litva və Latviya eyni səbəblə AstraZeneca COVID-19 vaksinindən istifadəni dayandırıb. Bəs görəsən, bütün bunlar Azərbaycanda da nəzərə alınacaqmı? Gətirilən peyvəndlərin effektivliliyi, təhlükəsizliyi nə dərəcədədir? Bu barədə müsavata müsahibə verən infeksionist hepatolog Mərdan Əliyev bəzi məqamlara aydınlıq gətirib. Start. Peyvəndlərin sifarişi çoxdan verilmişdi, sadəcə indi gətirilir. Çünki istehsal olunduqdan sonra gətirilir. Vaksin bugün sifariş olunan kimi gətirilmir. Bir neçə ay öncə sifariş olunur, ona görə də indi yan təsirləri ortaya çıxıb. Açığı nə qədər düzgün məlumatdır bilmirəm. Mən də mediadan izlədim. Əgər dəqiq məlumatdırsa, indi yan təsirlər varsa, gətirilməsinə baxmayaraq həmin peyvənd istifadə olunmayacaq. Statın sonu.